Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi Azərbaycandır yazmağınızı unutmayın. Avropa İttifaqı missiyası artıq Ermənistan ərazisinə göndərilir. Bu missiya Azərbaycan-Ermənistan şərti sərhəd xəttində monitoring aparacaq. Belə olduğu halda hərbi əməliyyatların aparılması riski aşağı düşmüş olur. Amma hələ də Qarabağ ərazisində qalan qanunsuz erməni hərbi birləşmələrinin birdəfəlik çıxarılması istiqamətində ciddi addımlar atıla bilər. Bunu Telegraf.com-la politolog Zərdüşt Əlizadə deyib. Bunun sözlərinə görə bugün İrəvanın dəstəyi ilə Qarabağda qanunsuz olaraq öz mövcudluğunu saxlamağa çalışan hərbi kontingent var. Təbii ki, Azərbaycan tərəfi bu qanunsuz silahlıları oradan birdəfəlik yox edəcək. Bunun hansı üsulla ediləcəyi isə hələlik məlum deyil. Sözsüz ki, bunun müxtəlif üsulları var, bunlardan biri təchizat yolunun kəsilməsi və maliyyə dəstəyinin bağlanmasıdır. Daha sonra isə orada olan hərbi kontingentin hərəkət marşrutunun məhdudlaşması ilə bağlı ola bilər. Bütün bunlar onu deməyə əsas verir ki, Laçın yolunda Azərbaycanın mümkün inzibati nəzarəti bundan sonra getdikcə güclənəcək. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.